얘네들. 보드 측면 드립보다 측면 드립 보드. 에이 인상, ben buradayım. Kenarda hiç kese aktarma. Kimsin sen? Çık ortaya, tez! Ben odam, bende. Od? Zarafattı bu. Olabilmez. Ehtiyatlı ol. Her adam hərarətimi qəbul edə bilmir. Necə yəni? Mən səni anlamadım. Bilirsən, siz insanlar bəzən bir-birinizə həddindən çox istilik göstərirsiniz. Onun nəyi pis axı? Onda izin ver, hər şeyi anladım. Anlatsam pis olmaz. Neçə əsrlərdir ki, siz mənim istimdə qızınırsınız. Mən zəif yanımda, hamınız mənim ətrafımda yığışıb, istini almaya çalışırsınız. Elə ki, mən güclü yanıram, o zaman sizlər isti şualarından daldalanmaq üçün özünüzə yer axtarırsınız. Bütün bunlara baxmayaraq, məndə olan istiliyi yenə də hiss edirsiniz. Ona görə də insanlara istiliyi qədərində vermək lazımdır. Mən səni anladım. Deməli, hər kəs layiq olduğu qədər istilik vermək lazımdır.